Aslında düşünmüyorum zaten. Ben cevap verirsem açıkçası. Gelemezim. Dünün Salman Bey'in təklifiylə bizlər Qarabağ qazimiz Nizami Bey'in görüşünə gəlmişik. Təbii ki, Nizami Bey'lə müsahib olmaq bizim üçün hər zaman şərəfdir. Çünki bir insan ən azından Qarabağ uğrunda qazi olmaqla bərabər eyni zamanda ictimai bir fəaldır. Nizami Bey, siz artıq Gəncə şəhərində kardiyoloji dispanserdə müalicə alırsınız. Biz xahiş edərdik ilk öncə yəni, sizi sevən insanlara sözlərinizi deyəsiniz, sonra müalicəyiniz barədə bizə məlumat verəsiniz. İlk öncə mən bütün Azərbaycan xalqımı salamlayıram, Allahın məhəbbətindən minnətdarım öz xalqıma. Minnətdarım Azərbaycan Xalq Hərəkatının ətrafında sıx birləşib qədir bilən insanlara. Hansı ki, bugünkü gündə kardioloji balinis xəstəxanaya gəlib mənə ziyarət edib, mənə dəyən insanlara minnətdarım. Minnətdarım bugün hər bir insana, bütün Azərbaycan xalqıma və mən Azərbaycan xalqıma belə bir söz deyim ki, əgər mən onu bilirəm ki, Azərbaycan xalqı çox az keçməz, bu yaratmaz hakimiyyətdən azad olub, Azərbaycan xalqını azadlığa çıxardacaq və biz öz doğma torpaqlarımız uğrunda gedən döyüşlər başlayarsa, mən yenidən əlimin çəliyini atıb, yenidən mən müharibəyə getməyə hazıram. Çünki mənim vətənim, mənim xalqım azad yaşamalıdır. Mənim torpaqlarım mənim xalqıma mənsubdur, mənim millətimə mənsubdur. Və mən ilk öncə bu xəstəxananın rəhbərliyinə minnətdarım. Minnətdarım, minnətdarım. Buranın baş həkimi Azər doktor, sonra buranın həkimi mənə baxan o şərəfli professor Vüqar həkimə minnətdarım. Doğrudan da bu xəstəxanada mən inanılmaz bir möcüzə gördüm. Yəni ki, Azərbaycanda vətən uğrunda döyüşənlərə, döyüşçülərə bu qədər qiymət verilməyini, qayğı, qiymət verilməyi, dəyər verilməyini gördüm. Mən minnətdaram Vüqar həkimə, minnətdaram mən burada olan bütün həkim personalına. Tip personalı. Bəli, bu tip personalı doğrudan da hər dəqiqə, hər saniyə gəlib məni yoxluyurlar, mənim davleniyamı, təzyiqimi ölçürlər, dərmanlarımı vaxtı-vaxtında. Özləri bütün dərmanlarımı təşkil elədilər, təmənnasız, hər dəqiqədə sağ olsun Vüqar həkim gəlib tez-tez mənim yoxlamağı, baş çəkməyi. Mən doğrudan da burada bu həkimlərdə özümə qarşı böyük bir qardaş məhəbbəti, insani məhəbbət, əsl Azəri evladının məhəbbətini gördüm. Mən minnətdarım bu xəstəxananın bütün rəhbərliyinə, minnətdarım burada işləyən hər bir həkimə, ya tibb bacısına mı, ya buranın təmizlik işlərinə baxanlara mı, çox gözəl dəyər verirlər. Mən ən öncə bunun səbəbi Gəncəmizin, Gəncə torpağının, imamlar torpağı, imamzadələr torpağı, Qədir bilənlər torpağı, bu torpaq Allahdan bizə elə bir bəxşeyişdir ki, elə bir gözəllikdir ki, mən onu deyə bilərəm ki, doğrudan da Gəncədə yaşayan hər bir insan, hər bir Gəncəli və Gəncəli, qeyri-Gəncəli də, qıraq yerdən gələn də Gəncənin məhəbbəti ilə insanlar necə ki, bir-birinə qadanalım deyib, o qadanalım Azərbaycan torpağında olan sevgi, məhəbbət simvolidir. Qadanalım elə-belə söz deyil. İnsanların bir-birinə olan sevgisi deməkdir. Gəncə Allahın sevgi ocağıdır. Gəncə Azərbaycan deməkdir. Azərbaycan Gəncədir. Əgər bir insanın, bir ölkənin tarixini bilmək istəyirsənsə, Azərbaycanın tarixini, Sən Gəncənin tarixini öyrən. Gəncə Azərbaycanın ən gözəl tarixi və ən gözəl ocağıdır. Mə
Mən minnətdaram sizə də, Turan El kanalına da. Sizə minnətdaram, hörmətli Mətləb bəy, bu çəkilişə görə, bu yoldaşlara görə, Salman bəy başda olmaqla, Ramiz bəy başda olmaqla, Saidə xanım, mənim döyüşçü yoldaşım, hansı ki ona mən bir can borcluyam. O xanım mən yaralananda, Ağdərədə yaralananda, Saidə xanım məni, o məni sürüyüb, küllə yağışının altından kontuziya olmuş, 10 gün komada olmuş bir insanı o dartıb çıxardı. Mən ona həyatımda, o mənim üçün doğma, ana, bacı və qardaşdır. Mən ona minnətdarım. Minnətdarım mənim əziz bacılarım gəlib bu günləri. Mən minnətdarım o bacılarıma ki, gəlib məni. Burada baş çəkirlər mənə göstərdiyi dəyərə görə, göstərdiyi sevgiyə görə. Mən minnətdarım hər şeyə görə. Çox sağ olun. Və sizin şərəfiniz qarşısında, Allah məhəbbəti qarşısında baş əyirəm. Sizə uğurlar və sizin hamınıza can sağlığı arzulayıram. Mən minnətdaram. Mən minnətdaram sizin kanala da. Mən onu bilirəm ki, mən buradan sağlam çıxacağam. Ona görə ki, mənim şərəfli həkimlərim var. Qeyrətli, vətənini sevən, qədir bilən. Bu xəstəxananın bütün müdiriyyətinə, bütün kollektivinə mən onların qarşısında baş əyirəm. Minnətdaram, hər şeyə görə çox sağ olun. Nizam bəy, müalicə müddətiniz nə zaman bitəcək? Müalicə müddətini, bu Vüqar həkimin bir xəsiyyəti, gözəl xəsiyyəti var. Bütün buradakı xəstələr var ki, hansı ki, burada hər ildə gəlib müalicə olunurlar. Qarabağ 50 ceyhum var, ondan mən sorğuladım. O deyir ki, Vüqar həkimin bir taktikası var. İnsanı tam ayağa qaldırmayınca insanı evinə bıraxmır. Yarımçıq müalicə eləmir. Ancaq tam müalicə eləyib, həyata qaytarıb, sonra evə bıraxır. Yəni, dəqiq məlumat yoxdur da, yəni müalicə müddətisi. Dəqiq məlumatım mənim haçan sağalacam, yəqin ki, onda da Vüqar müəllim, Vüqar doktor, ona mən minnətdarım. O, ondan sonra yəqin ki, hər halda məni... Allah deyən olsun, Nizam bəy, biz də sənin tez yəni, sağalmanı arzuluyuruq, ən azından bizim sağalımıza qaydasan. Çünki siz bir Qarabağ döyücüsü, eyni zamanda Çernobıl, eyni zamanda əgər onun üzərinə də biz Əfqanistanı əlavə etsək, sizin o çəkdiyiniz ağır acılıq hər birimizə bəllidir. Və ən əsası isə bugün Azərbaycanın düşdüyü bir bəladan xilas yolunda siz bizimlə bir gün addımlayırsınız. Təbii ki, biz də bunu arzulayırıq ki, siz də çıxasınız. Ona görə sizə biz yəni, soruşduq ki, ən azından darıxdığımız üçün ki, müalicə müddəti izinə vaxt bitəcək. Amma sözün həqiqi mənasında tam doğru buyurdunuz ki, müalicə elə bir şeydir ki, onu yalnız həkim yəni, müəyyən edib. Hələ də Vüqar bəyə də biz təşəkkür edirik. Və indi isə Salman bəy, yəni sizin təklifinizdir bu. Biz elə buradan sizin yəni münasibətinizi öyrənmək istəyirdik. Buyurun bəy. Çox sağ olun Mətləb bəy. Sizə dərin təşəkkürümü bildirirəm. Bizim qazi qardaşımızın qarşısına bu dərəcədə həm mətbuat vasitəsilə həm də bir mənəvi olaraq siz dəyər verdiyinizə mən sizə təşəkkür edirəm. Nizam bəy Allahdan şəfa diləyirəm. Acil şəfalar diləyirəm. Dostlarımıza minnətdaram. Bizim qazi qardaşımız olan Nizam bəy Bəhlul Türkə olan bugünkü sayıları 3 gündür, 4 gündür artıq səni ziyarət edənlərdən mən çox gözəl görürəm. Burada bir 7-8 nəfər Nizam bəy səninlə bir yerdə ziyarətə gəlmiş insanlar olmasına baxmayaraq 50-100 nəfər, yüzlərlə insanlar var ki, şəhərdə sizin hansı soruşurlar, sizin sağlıq durumunuzla bağlı mənə zəng edirlər. Azərbaycan Xalq Hərəkatının rəhbərində, onun idarəyətində başladıq, İskəndər bəy, o müxəttəsinin vəziyyətinizlə maraqlanmış soruşur. Biz bugün Ramiz bəyin inşallah yola düşəcək, sizin sağlıq durumunuzun normal olmasından bağlı məlumat verəcək. Amma mənim bir xahişim var, dəyərli dostlarım, mən hakimiyyətdən bir xahişdə bulunacağım. Birinci növbədə sizin bir normal qarşılanmanız Azərbaycan səhiyyə sistemində çox nadir təsadüf olan bir hallardan biridir ki, bu mənə də çox həqiqi dərəcədə təəccübləndirdi. Mən də səninlə bir yerdə olaraq buradakı olan tibb personalının hamısına
təşəkkür edirəm. Başda da Azər doktor üçün, burada bizim də dəyər verdiyimiz çox gözəl bir insan var. Müşahidə xanım, Qasımovun müşahidə tibb elmləri namizədi odur. Sonra xüsusən Vüqar bəyə, yəni sizin palat həkiminizə, mərtəbə şöbə müdürünə təşəkkür edirəm. Yəni bu açıq deyim, səhiyyəmizdən bu dərəcədə mən deyək ki, sayğın qayğı göstərmirdim. Amma deməli bu xəstəxanada insanlar var, həkimlər var ki, tibb işçiləri var, texnikçilər var ki, ürəklərində vicdan varmış. Qarabağ müharibəsi veteranına sağlıq göstərmək istəyi deməli insanların hamısında varmış və buradan Azərbaycan Respublikası Əmək və Sosial Müdafiə Nazirliyinə səslənirəm, onun Gəncə Şəhər Şöbəsinə səslənirəm, Gəncə Şəhər İcra Hakimiyyətinə səslənirəm ki, sizin inşallah sağlıq durumunuz tam normallaşar. Burada həkimlərimizin səyinlə çox pis, kritik duruma düşəndən sonra siz bu vəziyyətə gətiriblərsə artıq 5 gündür. Onlara təşəkkür etməklə bərabər bir xahişdə bulunacaq ki, inşallah siz buradan çıxandan sonra Azərbaycanın səfalı güşələrindən birində, deyək ki, dəniz kənarında və yaxud da qəbələdə sizə bir 15-20 günlük bir deyək ki, pütöv və deyirlər, ondan versinlər. Çünki sizin buna haqqınız var, siz Qarabağ döyüşlərində sağlamınızı qurban vermişsiniz. Buradakı həkimlərə təşəkkür etdiyim kimi inşallah sizə də həmin o pütövqa verilərsə, dənizin kənarında, Navranda mı, deyək ki, Şüvəlanda mı, harada olur olsun, qəbələdə, Azərbaycanın istirahat köşələrindən birində 15-20 gün siz istirahat etsəz, daha da sağlamınız bərpa olunur və bundan sonra biz, əgər bu adımlar atarlarsa, mən onlara da təşəkkür edəcəm. Amma öncədən təşəkkür etməkdən çox onları bu işi yerinə yetirmək üçün xahiş edirəm. İnşallah bunun hamısını göstərəcəklər, görəcək. Sizə təşəkkürlər, dostlar, sizin hamıza təşəkkürlər, sağ olun. Sizin yanınıza gəlmək istəyənlər çoxdur, buradan da sizin salonlarını çatdıracağım. Və ya da ki, biz buradan çıxandan sonra hamıya icazə vermirlər, 5-5-3-3. Yəqin ki, axşama kimi sizə bu cür ziyarət edəcəklər. Amma mən xahiş elədim ki, dostlarımızdan biraz daha çox biz onu ziyarət etməkdən çox həm də çalışaq mani olmuyor. Ona istirahat lazımdır, ona dərmanları qəbul etmək lazımdır, yatmaq lazımdır. İndi Nizami bəy bizim qarşımıza maşallah belə şux durur, sadəcə bəlkə də indi ürəyə ağrıyır, belə deyir, daxildə bir ağrı kestir, amma biz də özümüzü sağlam göstərmək istəyir. Belə Nizami bəy sizə şəfa diləyirəm, dostlardan salamlar çatdırıram, istirahat edin, dincəliyim, inşallah buradan çıxandan sonra da bizləri, sizləri səyindən sizə bir pütövqa təşkil edəcək. Siz gedib gözəl bir güşədə 10 gün, 15 gün istirahat edəcəksiniz. Çox sağ olun, sağ olun bəy. Səidə xanım, bayaq Nizami bəy sizin adınızı çəkdi. Yəni o, hətta sizə bir həyat boşluğu olduğunu da bildirdi. Ümumiyyətlə, sizin yəni Nizami bəylə o bir sözlərinizi izləyicilərimizə çatdırmanızı xahiş edərdik. Təşəkkür edirəm. Mən Nizami qardaşıma can sağlığı arzum edirəm. 5 gün bundan öncə həqiqətən də onun vəziyyəti çox kritik idi. Yəni bunu biz öz gözümüzlə gördük, hər bir hərəkət üzvü. Ona görə onun məsləhət gördüyü xəstəxanaya yatırılsın və müalicə olunsun. Mən qardaşıma can sağlığı arzum edirəm, özünə fikir versin, özünə diqqət eləsin. Ən azından bizim bu mübarizənin nəticələrini görmədən, qələbəmizi görmədən onun nə bilim ölməyəmiyə nə səbir ayrı bir fikri olması haqqı yoxdur. Biz bu qələbənin sonuna kimi getməyincə biz heç birimizin ölməyə haqqımız yoxdur. Çox sağ olun xanımlar. Kimsə söz demək? Buyurun Sədiqət xanım. Biz Nizami qardaşımızı çox istəyirik. Onun səhhətinin pis olmağı bizi doğrudan da çox kədərləndirdi. Çox sevinirik ki, bugünkü gündə Nizami bəyin durumu normaldır, özünü yaxşı hiss edir. Buna görə biz bu həkim heyətinə də minnətdarıq, tibb personalına da. Arzumuz budur ki, Nizami bəy buradan şad, xürrəm. İnşallah. Qeyrətli oğlumuzdur, hamımız ona inanırıq, elə də çıxacaqdır. Cərgələrimizdə yenə mətin adımlarla öz əsas əlində irəliləsin. Çox sağ olun xanım. Biz də öz növbəmizdə Nizami müəllimin dediyi kimi tibb personalına təşəkkürümüzü bildiririk. İstənilən bir tibb personalının əməkdaşı bugün Qarabağ qazisinə bu cür hörmət edirsə, bu cür qayğı göstərirsə, bu təbii olaraq bizim hər birimizə olan qayğı kimi qəbul edilməlidir. Doğrusu mən yəni bunu təsəvvür eləmizdim, tam səhimi olaraq deyim. Hər halda bir boşluqların olacağını güman edirdim. Ancaq Nizami müəllimin çıxışından sonra artıq bu fikirdən tamamilə daşındım. Bizlər də bir jurnalist olaraq hər zaman haqqın yanında dayanan bir insanların və haqqa yardım edən hər kəsin qarşısında baş əyirik. Eyni zamanda bugün Nizami bəyə
bu cür qayğı göstərən hər bir tip personalına çox sağ ol deyirik. Yəqin ki, Nizami bəy tezliklə sağalıb bizim sıralarımıza qayıdacaq və hər birimiz yenidən Nizami bəylə qürur duyaraq onun müsahibələrini yayılamaqdan yəni yorulmayacaq. Çünki bu bizim nəinki borcumuz, eyni zamanda bir yükümüzdür, yəni bir mənəvi yükümüzdür. Nizami bəy, sizə Allahdan şəfa diləyirik. Sağ olun. Dostlarınıza və sizinlə bir gün burada olan bütün o heyətə öz təşəkkürümüzü bildiririk. Əsas Salman bəy, sizə təşəkkür edirik. Çünki bu, belə deyək, tədbirin təşkilatçısı sizlər oldunuz. Siz bunu axşam bizim müsahibədə bizi önlədiniz. Buna görə bir daha sizə təşəkkür edirik. Və bir daha buradan Nizami bəyə və eyni zamanda tibb personalına təşəkkür edərək Nizami bəyin tez bir zamanda ayağa qalxmasında yardımcı olmaqlarını arzulayırıq. Son olarak Tuan Evi TV için Mətləb Həsənli.